Ümumdünya cazibə qanunu olacaq. Birinci elə başlayaq ümumdünya cazibə qanunu. Birinci hissəmiz nə? Ümumi dünya cazibə qanunu. Bu nədir səncə? Özünü cəzb eləmək. İndi yaxşı. İndi belə bir şey var. Baxın. Baxın, belə bir şey var. İlk dərs günü bura gələndə sən demişdin fizika nədir? Sən demişdin ki, mən düstur yığınadı. Nə bilim belə motivasyonumuz adını cibri qoymuşdum. Amma ondan sonra mən dedim ki, fizika qanunlar, təbiətdə olan bütün kainatdakı, bütün dünyadakı bütün qanunların hamısı toplusudur. Yəni fizika nədir? Qanunlar toplusudur. Və o qanunlardan məsələn bir misal vermişdim ki, indi Albert Einstein deyir ki, bir şey daha yaxşı izah etmək istəyirsiniz, ona misal verin. Misal yəni məsələn deyil, nümunə göstərdim. Nümunə olaraq cazibə qanunu, nümunə cazibə qanunu. Olmasaydı nə olardın? Uçardın göyə, amma oturmuşsan yerə, indi qəfildən stoldan olsa fışt gedərdin. Amma var deyə oturmuşsan bura, məsələn demişdim ki, indi çox şeylər demişdim, amma onlardan biri buydu. Yəni demişdim elektromaqnet qüvvələri var. Yəni onlar səbəbindən telefona baxa bilir, köçürdüsən testləri. Və sair və sair və sair. Ümumdünya cazibə qanunu indi onlardan biridir və ümumdünya cazibə qanununu çox yaxşı şəkildə öyrənək. Ümumdünya cazibə qanunu ilk dəfə Newton deyib. İndi onun başını alma teması var. Yəni o buradan gəlir ki, başını almaq üçün bunu kəşf edib ki, Almaniya yerə düşdü. Həqiqi yəni bir özünü sual verir ki, bu niyə yerə düşür? Bax, bu deyil. Yerə düşür. Elə bir maqnit deyil, maqnit var, yerdə bir maqnit var. Çəkir. Yəni ilk dəfə Newton dedi ki, yer indi yer deyil. İndi yer deməyib. Təbii ki, yer deyil, amma indi bunu indi yer sonra deyək. Cisimlər bir-birini cəzb edir. Cisimlər bir-birini cəzb edir. Yəni burada bir tutaq ki, olsun M böyük kütləlisi, iki yazaq verəndə. M böyük kütləlisi. Buradan da tutaq ki, olsun M kütləlisi. M kütləlisi. Bu iki cisim bir-birini eləyir, cəzb edir. İndi cəzb edir qüvvə əslində çox qəribə bir şey. Yəni iki dənə cisimdir, bir-birinin amma çəkirlər, yəni bir-birinin üstünə gedirlər. Bunu nə tər cəzb edirlər bir-birlərini, nə tər olur? Birinci bunlar arasında məsafə var. Məsafə həmişə radiusdan götürülür. Tam orta radiusun belə gəlir, tam bunun mərkəzinə qədər. Təsəvvür et ki, hə, məsafə çoxaldıqca indi onun üstünü yazır, düstur təhlil edir. Daha ki, bunun uzunluğu nə olsun? Tam belə uzunluğu olsun r. Yəni bunun arasındakı məsafə olsun r. Kütlələr demişik M1, M2. İndi bir dənə düstur çağırırıq. Çarpmaq daha doğrusu yazırıq. Newton bunu verir. F cazibə deyək, indi bunu Fc, yəni cazibə qüvvəsi bərabərdir. G vurulsun M1, M2 bölünsün 1 kvadrat. 1 kvadrat. İndi bu düstur nədir? Deyir ki, iki cisim arasındakı qarşılıqlı qüvvə, yəni bu bunu cəzb edir. FC1, C1, bu da bunu cəzb edir, FC2. FC2. Newton 3-cü qanunu nətər idi? Bu qarşılıqlı təsir qüvvələri birbirine bərabər idi. Bu bunu FC qüvvəsini çəkir, sonra da bunu FC qüvvəsini çəkməlidir. Yəni sonra nəticə etibarilə burada 1-2 yazmaq dəyərim yoxdur. FC-dir, o da FC-dir. Hə, yəni ikisinin də qüvvəsi buna bərabərdir. Yəni bundakı bu G nə oldu enerjində onu soruşasan, onu da deyəcəm. M1, M2 nədir? Cisimlərin kütlələridir. Yəni cisimlərin kütlələri hasili ilə düz onlar arasındakı məsafənin kvadratı ilə sən bunları bu cümləni qeyd elə. Belə yaz. Yəni ki, iki cisim arasındakı qarşılıqlı qüvvə hardadır? Onu getməyə çalış. Ha. Bunları qeyd elə, başdan bunları qeyd eləməyə çalış. Amma ondan əvvəl bu cümləni sən yaz ki, iki cisim arasındakı cazibə qüvvəsi o cisimlərin kütlələri ilə düz yazın kütlələri ilə düz aralarındakı məsafənin kvadratı ilə tərs mütənasibətlidir. Yəni o deməkdir ki, məsafə çoxaldısa,
Məsafə çoxaldısa, nə olur? Cazibə qüvvəsi azalır. Həqiqətən də kosmosda, yəni çıxıb getsə kosmosa, dünya səni cəzb eləmir. Niyə? Məsafən çoxalır. Və həqiqətən indi burdan bu deməkdir ki, bunu dedik ki, bir cisim o bir cisimin hansı qüvvəni çəkirsə, o bir cisim də bu cismi o qüvvəni çəkir. İndi deyə bilərsən ki, müəllim, bəs bu qələm var əlimdə bir dənə. İndi dünya bu qələmi çəkdi. Qələm də bu dünyamı çəkir. Nətər dünya qələmi neçə newtonluq qüvvə ilə çəkirsə, qələm də onu eyni newton qüvvə ilə çəkir. Və deyirsən ki, müəllim, qələm niyə düşdü yerə, dünya ilə gəlsin, düşsün də qələm üstünə. Nə? Çünki kütlə. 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 Ətalət demişdik. Hərəkətə gətirmə. Ətalət demişdik. Bunun kütləsi azdır deyə, bunun ətaləti daha çox olacaq. Ətaləti nə idi? Bunun kütləsi azdır deyə, ətalət daha azdır. Onun kütləsi çoxdur, ətalət daha çoxdur. Yəni yerində qalır da. O deyir ki, şişman adamlar yerində falan qalır. Bu da yer kimi, gör nə boyda kütlədir. Bu cazibə sonuna ağarsın. O boyda ki, nətər hərəkət edir. Əslində hamımız eyni qüvvə ilə onu cəzb edirik. Amma belə düşünək. İndi Günəş var. Günəş var. İndi onun da ətrafında Yupiter kimi yekə bir planet dönür. İndi o Yupiter, Günəş Yupiterdən təbii ki, neçə dəfə böyükdür deyə Yupiter öz çevrəsini alır. Orbitini alır. Amma Yupiter də az da olmasa Günəş tərəfədir. Az da olmasa Günəş tərəfədir. Çünki nə qədər olsa kütlə olur ki, bu da yekə. Deyirsən yekəsin zaman deyəcək. Hə, yəni bunu əsas başa düşdünsə bu, yəni demək olar əsas şeydir ki, yəni bunları şəkilləri falan istəyirsən çək. Ondan sonra bunları yaz. İndi burada demədiyimiz bir şey var. O da nədir? C'dir. Buradakı C'nin alan bir şeydir. Burada C qravitasiya sabitidir. Nəsə sabitdir. Belə bir şey deyə bilərsən ki, nətər ola bilər? Yəni düsturların, fizikçilər falan düsturların ortasına belə sabit yazırlar. Sabit yazırlar. Bu həqiqətən çox funksiyonlu iş görür ki, yəni bunun neçə dəfə belə olduğunu, məsələn, y bərabərdə kx deyirik də. Y bərabərdə kx. Bu funksiyadır. Burada k sabitdir, əhəmiyyəti var. X ilə y birbirine bağlayan bir şeydir. İndi bu da bu düsturla bunu bağlayan bir şeydir ki, bunu yerləşdirsə və həqiqətən də faydalı iş görür. Ki, olmalıdır təbii ki. Və indi bu C nədir? Qravitasiya sabitidir. Bunu istəyirsən yazaq ki, bunu çox adam tıklı C ilə qaçışdırır. Onu da deyərik. Gravitasiya sabit. Bunu gravitasiya qüvvəsi adlandırırlar. Yəni F2 də yazanlar olur. Yəni gravitasiya qüvvəsi və ya gravitasiya sabit. Gravitasiya sabit yazın. İndi gravitasiya sabitinin vahidinə bax, görə vahidi nədir? Gravitasiya sabitinin vahidinin tək var. Və qiymət də var, həqiqətən. Yer üçün qiyməti var və gravitasiya sabitinin nə olduğunu deyəcəm sənə. Ondan qabaq ki, bunun vahidini tapaq. İndi C-ni birinci sərbəst baxaq görək, onun nəyə bərabərdir? C bərabərdir buradan nəyə? Özün çıxaq görün, nəyə bərabərdir? Yo. R getdi bura, qaldı F-R. F-R yazmışıq da. F-R kvadratı bölünsün M1 M2. M1 M2. Buradan da bunun vahidi çıxır. C'nin vahidi nə olar? Newton vurulsun metrin radiusun vahidi metrdir. Yəni radius metrdir. Metr kvadratı bölünsün kilogram, 2 dənə kilogram var deyə kilogram kvadrat. Onu da qeyd elə. Və indi C nəyə bərabər? C-nin birinci qiymətini yazın. Buradakı C-nin qiyməti sabit idi dedik. Yəni sabiti və nəyə bərabərdir? 6,67 vurulsun 10 üstündə mənfi 11 Newton vurulsun metr kvadratı bölünsün kilogram kvadrat. İndi bu nə deməkdir? Onu izah edək. Aralarındakı məsafə 1 kilogram. Bax, 2 dənə cisim olsun. Bunun da kütləsi 1 kilogram olsun. Bunun da kütləsi 1 kilogram olsun. Yəni həqiqətdə gördüyümüz şeylərdən bunlar. Kilogram olsun. Aralarındakı məsafə də olsun 1 metr. 1 metr. Olan iki cismin bir-biri arasındakı qüvvəyə gravitasiya sabit deyilir ki, o buna bərabərdir. Yəni 2 dənə burada cisim varsa, 1 kiloqramlıq bir dənə cisim gətir, o trenajörlərdə falan olur, birini gətir qoyar, birini gətir qoyar, onlar bir-birlərini cəzb eləyəcəkdir.
İstərsən də sənlə mən də bir dəqiqə bir-birini cəzb edirik. Üstü ola bir-birini cəzb edirik. Sadəcə çox aşağıdır qiymət. Və həqiqətən baxırsan ki, gör nə qədər aşağıdır. Onun üstünü mənfi 11 bilirsən nə deməkdir? Mənfi 11 yo yo yo. Mən onun üstünü mənfi 11 bilirsən. Bilirsən də o üstünü mənfi 11 olur. Məxrəcə yenir. Məxrəcə yenir. Yəni çox kiçik bir ədəddir. Çox kiçik bir ədəddir. Yəni iki cisim bir-birinə belə qarşılıqla cəzb edir. Onu yadında saxla və niyə 1 kiloqramlıq cisimdə bir dedik, gəl düsturda yerinə qoyaq. 1 kiloqramlıq cisim olsa, bir yazdıq bura. 1 kiloqramlıq 2 dənə cisim. İkisi də 1 oldu, məxrəc getdimi? Bir aralığındakı məsələn 1 metr olsa nə olar? Təkcə F qalır. Oldu bu getdi. 1 olsa bu da getdi. Bu da getdi. Bu da getdi. Qaldı bir dənə F. Anladın? Hə, yəni qravitasiya haqqında bu qədər danışa bilərik. Qravitasiya qüvvəsini bir də yəni indi keçirik indi əsas yəni ağırlıq qüvvəsinə. Belə yazaq da qravitasiya sahəsinin intensivliyi. Qravitasiya sahəsinin intensivliyi nədir? İndi əslində bu təcildir bildiyiniz bir şeydir, amma bu təcil keçməmişdən əvvəl indicə biz bunu dediklərimiz hamısı dünyaya uygulayaq. Bildik bayaqlar nəzər məlumatlar falan bildik. İndi gələk dünyadan hər şeydir. Məsələn, tutaq ki, olsun bu dünya. Bu da olsun sən. Sən bu da dünyadır. İndi sənin kütlen olsun M1 ya da çıqqılem olsun. Dünyanın da kütlesi olsun nə? Yükü. Yükü olsun. Radyosu nə olsun dünyanın? Yükü bir dənə R. İndi gəl dünyanın sən hansı qüvvəni çəkdiyini qoyaq. Əvvəl nətər idi? İki maddi nöqtə arasında nətər idi? Məsələn, bunun kütləsi olsun M1 idi. Bunun kütləsi M2 idisə, aralarındakı məsafə R idisə, F nə bərabər idi? G vurulsun M1, M2 bölünsün R kvadrat idi. İndi bunu burada uygulayaq. Bu nə olar? F gravitasiya bərabərdir G, hə. Böyük M vurulsun M R kvadrat. Yersən tam bu qüvvəni çəkir. Tam bu qüvvəni çəkir. İndi burada iki şey var. Yəni sərbəstləşmə tərcihinin hətta 3 cür tərifini verə bilərəm buradan. Sən hamısı üçü də sən yadında qalacaq. Üçünü də deyəcəm bu dərsdə. Yəni üçü də bir-birinə sadədir. Birinci budur ki, İndi G-nin bir yaxlarında dedik ki, sabit idi. Qiymətini konkret olaraq bilirik. M-in yer kütləsi bilirik. Yerin radyosu onu da bilirik. Üçünü də bilirik. Alimlər deyir ki, hər biz çalışır nə qədər qüvvəni çəkdiyini nə hesablayırıq ki? Nə bilim, səni hesablayırlar, məni hesablayırlar. Hamısını bir-bir butuna qoyuq yerinə. Direkt gələk bunu götürək. Bunu buradan götürək. Bunu ayrıqda hesablayaq. Gətirək qoyaq yerinə. Bunu götürüb və kəsib ver buradan. Yazıq ki, G vurulsun. M bölünsün R kvadrat deyil. Buna bir tıqqıldızana bir dənə G deyil. Sabit alınır da bu da. Yəni üçü də sabit. Yerin kütləsi dəyişən deyil ha. Sabitdir. Bax o G dediyimiz şey bax budur. G nədir? Qravitasiya sahəsinin intensivliyidir. Bunu yaz. G qravitasiya sahəsinin intensivliyi. Sahəsinin intensivliyi. Qravitasiya sahəsinin intensivliyi və belə bir şey deyək ki, bunu belə yazmaq olar. Görəsən sən deyirdin 18-ci dildə çıxmışdı bu. MC. MC buradan gəldi. MC. Şimdi qoyduq oraya MC. İndi C əslində nə olduğunu deyəcək. Yəni C'nin buradan bir Lora dildə tərifini deyir. Əslində alimlər gətirib deyir ki, hani yanılmışsın, mən yapıb bilməmişəm. İndi biz alimlər adını dedik. Amma indi bunu belə bu adla gəldik qoyduq. Həqiqətən MC bərabərdir MC düsturunu aldıq. İndi burada C həmişə demişdi sabitdir və bunun yer üçün qiyməti 9,8 1 və gedir. Gedir amma əslində belə götürürlər. 9,8. Bunlar təqribi götürürlər. Təqribi. 10 götürürlər. Təqribi həmişə 10 götürəcək biz.
Yəni fizikadakı rahatlıq olsun da. Amma yəni 9.81 dərsidir. Əslində bu da deyil, var da. Və bunundakı vahidi nə olar səncə? Vahidi nə olar? Bunu C-nin vahidi nə olar? C nəyə bərabərdir buradan? F bölünsün M-ə bərabərdir. Hə, F-in vahidi nədir? M-in vahidi nədir? Kiloqram. İnsan bölünsün kiloqram. Hə. İndi qeyd elədim bunları. Bunlar qeyd elədim. İndi C'nin iki adı var. Onu təqribən 10 götürür. Zaten sualların hamısının dövründə 10 yazılıb. Və hətta sənə bir şey deyim, imtahanlara falan gedirsəni, ora əgər bir sualın altında C tələb olunursa və ora mötərizədə C bərabərdə 10 yazmayıbsa, rahatlıqla operasiya verib sual bunlar bir-bir hamısını ala bilərsən. Mən nə bilim ki, nədir. Dərsdən tək götürdüyün hesab olur. Hə, indi C'nin başqa adı da var ki, sərbəstləşmə təcili. Geçən ki, aman toplam, təcildə canım tutarmış, tezliyə təcil gəldi. Əslində bir şey deyim, C bildiyimiz təcildir. Geçən ki, bu təcil A hərfini yazır, niyə bundan yazmışıq, bunu deyirəm sənə. C, yalnız ki, sərbəst düşmə təcili. Baxın, əgər göydən bir cismi, götürək tutaq ki, 100 metrdən olsa cismi yerə atmağa cəhd eləsən, o cisim get-gedə sürət qazanar da. O sürət qazanırsa təcil olar o. Əvvəlcə 0 idi, əlimlə buraxmadım. Burada tutaq ki, hər hansı bir x qiymətim var. İndi bilmirəm də nə qədər olur. Burada hər hansı bir qiymət alır. Burada laf hər hansı bir qiymət alır. Burada hər hansı bir get-gedə sürətini artırır. Bunun sürət artırmağı nə idi? Sürətin get-gedə dəyişməsi nə idi? Vahid zamanlı sürət dəyişməsi. Vahid zamanlı sürət dəyişməsi nə idi? Təcil idi də. Yəni təcil vahid zamanlı sürət dəyişməsidir və C-dəki vahid zamanlı sürət dəyişməsidir. Sadəcə sərbəst düşmə. Sadəcə bir cismin məsələn atom girəsi təcil qazanacaq, deyil? O qazandığı təcil nədir? Sərbəst düşmə təcilidir ki, C-yə bərabərdir. C yəni cisimlər təcil verir. Yəni 10 nə deməkdir? 10 burada nə deməkdir? Yəni göydən atdımsa hər saniyə 10 metr bölü saniyə sürət qazanacaq. Məsələn, buradan tutaq ki, 20 metr bölü saniyənin yer atdımsa, onu belə vurdum yerə, göydən, laf göydən, vurdum yerə 20 metr bölü saniyənin gəldi. İndi 1 saniyə sonra olacaq sürəti 30. 1 saniyə sonra olur 40, 50, 60, belə gedir. C yəni sadəcə sabit təcildir. Biz o kinematikada keçdiyimiz təcilləri özümüz qiymət qoyuruq yerinə. Amma bunu dünya tanınır ki, bunun qiymətini qoyur ki, budur. Yer üçün budur. O digər planetlər üçün də dəyişir. Digər planetlər üçün dəyişir. Məsələn, ayda C ay yazıb da bura. Yəni bunu düzəltəcək yer lazımdır bizə, amma yəni görmək üçün yazılır. Çünki ayda niyə dəyişir deyə sual verə bilirsən. C-nin yəni düsturu budur. C-nin düsturu budur. Ayın kütləsi fərqlidir, radiusu fərqlidir. Ona görə dəyişir və orada 1.6-dır. Yəni düzdür, bunda quyruğu var. Newton bölünsünə kiloqram. Ən çox yəni qara dəliklərdə var, qara dəliyi də şeylərdə. O sənin baxdığın film var ya, orada budur da. Orada G o qədər çoxdur ki, G o qədər interstellarda. G o qədər çoxdur ki orada zamanı bükür. Zamanı bükəcək dərəcədə çoxdur. Əslində yerdə də zaman bükür, bilirsənmi? Dəqiqə kosmosdakı insana görə bizdə zaman biraz daha yavaş gedir, amma çox azdır deyə bilinmir. Yəni bir dəfə Sovetlər dağılmamışdan və kosmosa bir adam çıxıb, yəni Sovetlər bizdə kosmosa çıxırdılar Sovetlər. Çıxdılar kosmosa, Sovetlər dağılıb deyə bunu götürəməyiblər. Hə, sonradan onu gəldilər, bura 1 saniyə zaman Türkiyədə qaldı. Yəni amma azdır da, amma orada neçə il idi? O 14 idi, neçə il idi? Oradakı zamanı bax, buradakı 1 saniyə nədir? Hə, yəni ay üçün budur. Ay üçün bu nə deməkdir? Ayda bizdən 6 dəfə daha aşağıdır. Ayda bizdən 6 dəfə daha aşağıdır. Deyim nə deməkdir? Sən ayda 6 dəfə daha gücsən. O Superman dediyimiz yerə gəlir.
Sən ayda 6 dəfə daha yükləyirsən. Bu nə deməkdir? Yəni burada tutaq ki, trenajördə məsələn sən rahat qaldıra bilirsən. 30 kilonu tutaq ki, rahat qaldıra bilirsən də tutaq ki. Yəni istəyirsən o qədər ağır. 30 kilonu tutaq ki, rahat deyirsən ki, mən qaldıracağam bunu, həqiqətən də qaldırırsan, yendirsən aşağı. Ayda 36-ya vur. Ayda onun 180 kiloqramlıq şeyi buradakı 30 kiloqramını rahat götürüb əlində qaldırarsın. Yəni aydakı maşını 1 tonluq maşın deyil. 1 tonu böl 50 şeyə, 6-ya böl. Bir 100 neçə eləyir? 160 neçə? 160 neçə? Yəni 1 tonluq maşın aya getsən, sənə gəlir 160 neçəlik bir kiloqramlıq bir cism eləyir. Və hətta ən ilginc yer də budur ki, indi elə bir planetlər var ki, burada genin qiyməti lap aşağıdadır. Sən ora gedib konkret uça da bilirsən. Bildiğimiz uçursan, yəni istədiyin vaxt belə sönmə kimi uçursan. Ki, Superman'in uçma səbəbi budur. Öz planetlərinin gerisi daha çoxdur. Gəlib bizim planetə. Gəlib bizim planetə düşüb, bizim planetlərdə də G azdır. Ona görə də rahat şəkildə uça bilir, hər şey qırıb qaldıra bilir. Əslində Superman bir güclü la, ona atıldı öz planetinə, olacaq zəiflici kimi bir insan. Götür vurdun, gətirib və bura düz mən çox baxmamışam bu filmə, sadəcə bildiyimi deyirəm də. Gətirib tuldu və ona görə güclənib. Güclənib. Məsələn, səni aparıb 10 planetə qoysalar onlar, sən tayda zəifləyərsən. Çünki 10 tane daha çox çəkir, yapışarsan yerə, yəni qalxa bilməyəcək dərəcədə zəifləyərsən. Hər planetlər var. Ki, sən çox çəkir, yıxır yerə, yapışırsan yerdə. İndi Venerada məsələn daha, yox, Venerada demək olar bizimkinə bərabərdir, Merkurda daha azdır. Çünki hər planet üçün dəyişir. Və elə planetlər də var ki, laf azdırlar da, məsələn, Plüton var, planet düzdür, deyil düzdür, Plüton, onu çıxardıqlar. Orada 0.6-dır. Yəni aydan 3 dəfə daha azdır. Dişlər, orada düşündək. Bizə neçə dəfə az var? Bizə 18 dəfə daha az var. Yəni, burada 30 kiloqramlıq cismi qaldıra bilirsənsə rahat, yəni ağırlıq qaldıra bilirsənsə, orada 30 kiloqramın altını necə eləyirsən? Orada olduğun şey həqiqətən bomba. Yəni, həqiqətən, yəni, belə şeylər var. Fizikada. Ki, indi gələcəkində maşınıza, mühəndis varsan, bir götürüb apararsa belə planetlər qalanı qartəsə olmasa təskinli bilərik ki, qaldıra bilirik. Yəni, başa düşdüm bunları. Sən əzəllərin yeri öyrəş. Ona öyrəşir. Əgər daha böyük yaparsan, daha çox öyrəşir. İndi MC'nin almağını da deyim, MC'nin almağın başqa bir şeydir. Deyim, birinci buranı kəsdik, G adlandırdıq. Üstüyə kəsdik, G adlandırdıq. O MC. Bir də var ki, F bərabər MA demirdik biz. MA demirdik. İndi sərdən mən deyirəm ki, G bildiyimiz təcil idi. Bildiyimiz təcil idi bu. Təcil idi. Təcil gətirib bunun yerinə. Və qrafiklərimizi seçək ki, indi düşünən qrafik seçək də burada. F cazibə qüvvəsi. Kütüldə necə asılı olar? Düzdür. Bəs G kütlədə necə asılı olar? Düzmü tanası mı? Emmət, qlenmən, tanası var. G bərabərdir nə idi? G-in bölünsün ilk kvadrat değil miydi? Birincisi burada kütle yok. Birinci burada kütle yok. Asıl değil. Yani ikinciden ne tədqiq? Onun da buradan bir şey de çıxır. Onu da deyəcəm. Yani ikincide bunu diyeyim ki G ile bir cəmiyyətdir ki sabit. Yani sen bura 10 kilogram için gətirsən də ona eyni sərtlik olur. 100 kilogram. Yani Galiley'in elədiyi təcrübə buydu da. Galiley çox pis okulləsinə. Deyir ki, daha doğrusu Aristotel deyir. Aristotel deyir ki, en başında diyeyim. Deyir ki, cismin, şərbət üçün cisimlərin kütləsi hansı çoxdursa, o daha tez yerdən düşür. Həmcə doğru mu deyil? Yəni kütləsi daha çoxdursa deyir ki, yəni birincinin kütləsi daha çoxdursa, ikincinin sıxıldırsa, yəni məsələn belə bir şey götürək. Bununla bunun kütlələri fərqli deyil. Hansı tezlik birinci yerə düşür? Bu. Aslında ikisi yeni düşür. Onu çünki təcil nədir? Sürətlənməsidir bu. Yəni ikisi sıfırsa sürətlənməsidir. Yəni həqiqətən də Aristotel ilkel düşünür. Yəni xalq eramızdan əvvəl 4-cü əsrdə yaşamış insan. Sən nə gözləyirik onlar? Hə. Yəni Aristotel də deyir ki, Aristotel yox o şey. Kimi deməndə Aristotel çat. Aristotel Galiley deyir ki, çıxıb pezogləsinə deyir ki, burada aşatıram, bir də bunu atıram. İkisi eyni vaxt yerə düşürlər.
Tam bunun tam əsaslanmasını Newton verib. Amma indi biz bilirik ki, məsələn, bununla bunu eyni anda yaratsaq, atma dinləyək. İndi yazırsan ki, müəllim, sən danışsan. Bir lələyi götürsəm, mən yaratsam. Bir lələk olsa, yaratsam. Bir anda bunu atsam. Lələk axı düşür. Bunun rəsmini mən yallatsam. Lələk axı düşür. Düşün görüm sən yallatsan. Eyni caz bu. Düzür bir şey yapmışsın. Müqavimət qüvvəsi. Müqavimət qüvvəsi. Havada müqavimət qüvvəsi var. Əslində bir nə varsa bu düz deyil kimi götürə bilər. Çünki müqavimət qüvvəsi var deyə müqavimət qüvvəsi az olmasa təsir edir. Amma yemin ediblər. Gediblər aya, ayda müqavimət qüvvəsi yoxdur, hava yoxdur ayda. Ha, ayda. Lələklə məqsəd çəkib götürüb atıblar yerə. Həqiqətən eyni vaxtda düşüb. Və həqiqətən də bunu aya getməmişdən əvvəl də, aya getmişdən sonra da bir dənə vakuumun içində, vakuum bilirsən, havası boşaldılmış bir yer. Havası boşalmış yerdə gəlib birini lələk götürüblər. Bir dənə də şey götürüblər, atıblar yerə, ikisi eyni vaxtda gəlir. Yəni insanların çoxu deyir ki, o bizə daha tez düşər, daha tez düşər. Amma insanlar belə insanların aklı psixologiyasına bir oynaya bilərsin. Bir keçək. Bunların asıl qrafikini yazmaq ehtiyac varmı? Yəni F cazibənin o şeydən radiusdan da bilirik ki, tərs asılıdır, kvadratik tərs asılıdır. Şeydən bilirik ki, onun yazmaq əslində ehtiyac yoxdur, amma ərzim olur. Mən tərəfdə düzgün asılıdır. C'dəki, bu da C yazın burada. Bu da belə asılıdır. Amma buna C yaza bilərəm mi? Yazamıram, çünki burada çıxılırmış. Yekən mən asılıdır, hə. Ayın kütləsi daha azdır deyə, onun C'si daha az ola bilər. Amma sən burada asılı deyil. Və istəyirsən ki, müəllim, mən çıxsam kosmosa C daha az təsir edir mənə. Onda demək ki, bu hündürlükdən də asılı olmalıdır. Ki, indi gəl onlarla əlaqəli bir şey yazaq. Hündürlüklə əlaqəli keçək. Daha digər yerə. Biz həqiqətən də bir planet götürsək ki, belə bir planet. Bu planetdən, taxşı mən buradayım, sən buradasan bir şey. Bura nədir? Yerdir. Bura nədir? H-dir. Girdin H metrinin düyə qalırsan. H metrinin düyə qalırsan. İndi gəl cazibə qüvvəsinin nə olduğunu yazaq. Cazibə nəyə bərabərdir? C saç kütləmdə olsun M. Bunda kütləsi olsun yekə. Nə olar? Kütlələri yazırıq. Kütlələrdə problem yoxdur. M bölünsün. Nə? Cəminin nəyi? Cəminin kvadratı. R plus H-ın kvadratı. Aradakı məsafəni kvadrat demişik də. Yəni, sən yerdən tutaq ki, bir yer radiusu qədər yuxarı qalxsan, nə qədər olar cazibə? Neçə dəfə azalır? Bir dənə tutaq ki, bu H bərabər deyil oldusa, nə olur? Şimdi belə suallar var ya, çox var. H bərabər deyil oldusa, nə olur? 2 kvadrat. Onun içeri 4 əvvəl C'nin bölünsün, C'nin bölünsün R idi. Amma indi C'nin bölünsün 4 idi. Neçə dəfə azalır? Neçə dəfə azalır? 4 dəfə. Yerdən bir H hündürlüyü qalxdınsa 4 dəfə azalır. Çünki niyə? 2'nin kvadratı 4. Məxrəcə 4 3 qalır. İstəyirəm belə deməyim. C'm bölünsün R plus R 2'nin kvadratı 4R kvadratı. 4 dəfə azaldı. Bəs R bərabər 2R olsa 2R olsa, yəni H bərabər 2R, yəni 2R daha uzağa getmişəm. Yerdən 2 radiusu qədər daha uzağa getmişəm. 3'ün, ondan sonra nə olur? 3R kvadratı yox, 3'ün də kvadratı var. İçəridə 3R olur, bağındır. İndi 2R deyil miydi? Qoy yerinə elədi. 3R'in kvadratı, o da nəyə bərabərdir? Cm bölünsün 9R kvadratı. Yəni 2 radiusu qədər deyilsə 9 dəfə azalmış olur. Hər də bir kvadrat gedir. İndi 3R qədər qalxsam 16 dəfə. 4R qədər qalxsam 5R qədər qalxsam 6. Yəni belə gedir, amma indi bunu məntiqlə işlətir. Çox adam deyir ki, şeydir, mən özümdən belə düstur çıxardıram. Mənim işləyirəm. Öyle deyirlər, mən özümdən düstur çıxardıram. Hər dəfə neçə deyirsə, çünki bu yargın sual daha baxdı.
Her dəfə neçə deyirsə, məsələn, 3 el ondan olmuşdu. 3 el ondan olur, 16 olur da. Deyirlər ki, hər dəfə neçə eləyirsə, üstünə birini artırarım, kvadrat hesablarım. Amma sən də eləyirsən. Amma yəni gəl düstur yerinə qoy deyəndə yəni bura qoymalısın. Zaten o da danışır. Hər kəsən də deyir ki, neçə eləyirsə, üstünə birinci 5 el eləyirsə, üstünə birinci eləsin 6 eləyib onu kvadratı elə sıfırlar. Yəni bu da onu deyir. İndi bunu çıkılı C üçün yaza bilərəm. Və çıkılı C burada nə düsturu? C'nin bölünsün, orada çıkılı M yox idi, değil mi nələr? Çıkılı C'də ben çıkılı M yox idi. Bölünsün R plus H'ın kvadrat yaza bilərəm mi yenə? H'ın kvadrat. Yəni buradakı bir sərbəşmə tərcih üçün. Burada da yəni eyni şey deyə bilər. Yəni R bərabərdir H məsafəsində C'nin nə qədər azalır? 4 dəfə. 4 dəfə də düz yerdir 4 dəfə. Bəs 2 yer olsan 9 dəfə yəni belə gedəcək. Və bir də bunu deyək, yəni önəmli bir şeydir ki, bu əgər planetdirsə, planetin istənilən nöqtəsində həm G-də bilirsiniz vektordur da. Yəni təcil də vektordur. G-də F-də vektordular bunlar. Və G-də, R-də hara yönəlirlər? F-də, G-də yerin mərkəzinə doğru yönəlirlər hər zaman. Hər zaman məsələn burada hara? Yerin mərkəzinə. Buradan inir. Belə, buradan inir. Yerin mərkəzinə doğru gedirlər. F-də, G-də. F-G olsun. F-də gedirlər. Zaten təcil alarsa qüvvədə orayı. Və təcildir, vurdusa qüvvədə odur. Yəni bu məsafələr də anladın mı? Burada bir dənə qrafikdə çəkirlər məsafə haqqında. Əslində məsafəni göstərilməkdə. Yəni belə bir şey çəkirlər ki, F-in H-dan asıllıq qrafiki. F-in H-dan asıllıq qrafiki eyni üçüncü yerinə çəkirlər. Belə bir dənə qrafik olur indi. Bunu qrafiki yazaq. Məsələn, bura olsun neçə dəfə azaldığın yazılır da. H nətər olsun, R məsafədə olsun. R məsafədə olanda neçə dəfə azalırdı? F0 bölünsün 4 olur. F0 bölünsün 4 nədir? F0 yerdəki qiymətdir, buradakı qiymətdir. Buradakı qiymət. Yəni oradakı qiymətin 4 dəfə az olduğunu göstərir. Tutaq ki, 7-nin indi oldun 2 yerdə. 2 yerdə nə qədər azalırdı? 9 dəfə. Yəni F0 bölünsün 9. Bəs indi 3 yerdə F0 bölünsün 16 və belə gedir. Bunu G üçün də yazırlar. Böyle buradan çekir. Yerdə nə qədər azalar? Yerdə nə qədər azalar? 2 yerdə. Niye G'nin yanına 0 yazdım? G0 dedim de. Yerdəkidir. Yerin tam birində buradakıdır. Amma indi biz yerin radiusu qədər qalxsaq ki, orada 4 dəfə daha az olur deməkdir. Bu da 9 dəfə daha az olur deməkdir. Bəs 3 dəfə qalxsaq, indi 3 dəfə edək. Var. G0 bölünsün 16. Belə. Anladın bu qrafiklərdə? Sonra buna görə keçə bilərik. Qeyd eləmişəm mi? Bildin? Çox atışırdığım bir yerə gedəcək və biraz savadsızlıq var cəmiyyət arasında ki, o savadsızlığı da vurulur. Yazım artıq qraftasiya sahəsi falan haqqında məncə bilgim var. Yəni nə olduğunu bildiyin zaten asan bir şeydir. Amma tərcili sadəcə maraqlı tərcildir. Elə bil ki, birinci bir tərcili biz yaratmışdıq. Məsələn, bunu açsam mən bura tərcil versəm buna, onu mən eləmişəm. Amma bunu Tanrı eləyir. Amma bunu Tanrı eləyir. Yəni özünə fizikanın qanunları var idi. Yəni onu mən dünyanın tərcilinə yaratmamışam. Amma bunu vursam mən yaratmışam o zaman. O tərcili.
İndi qraftlar sahəsinin tensivliyi və ölçüsündən tanıyırsa, buranın hər şey gedir ki, böyük ihtimalle. Üçüncü sistemizə keçirik ki, bu da çək. Ondan sonra bir dənə də pasif sürət atıldan şey artıq şey ediyorsunuz. Çəki. Çəki nədir? Birinci deyim ki, çəki kütlə aşağıdan yuxarıdan əlaqəsi. Aşağıdan yuxarıdan əlaqəsi. Çəki nədir? Sana şey diyeyim, bunu problem bir şey değil. Problem leksikamız bunu səhv yazır. Leksikamız bunu səhv yazır. Ona görə ki, hamı deyir ki, seçiklər, nə bilim. Çünki əlaqə fiskam əməllərdən bunu işlədirsən. Ha, ki çox fiskam əməllərlə işləyir. Nə bilim, özüm danışırlar, mən çəkim bu qədərdir, falan danışırlar belə. Çəki nədir? Çəki nədir? Yakışdı mı sana? Bax, çəki, təmbəşində çəki nədir? Çəki nədir, bax deyim. Çəki cisimlərin dayağa və ya askıya göstərdiyi qüvvət deyə bilərsiniz, kütlə nədir, çəki nədir? Biz onu deyək. Kütlə həqiqətən cismin kütləsidir, yəni cismin ətalətini xarakterizə edir. Yəni ağırlığıdır cismin. Hə, ağırlığıdır. Amma çəki o deyil. Çəki cismin dayağa və ya askıya təsir etdiyi qüvvədir. Qüvvədir, bax qüvvədir ha. Çəkinin vahidi Newtondur. Çünki qüvvədir. Çəki bildiyimiz qüvvədir. Fizikada çəki, təbii bir xalq arasında deyil. Fizikadakı çəki nədir? Qüvvədir. Yəni əlimə tutmuşamsa, bunu qoydum əliməsə, bu normalda nə demək istəyir? Əlimə baxan olar düşər yerə. Amma əlim var deyə əlimi qoymur. Bu da əlimdən deyir ki, sən məni niyə qoymursan deyə əlim ağırdır. Az olmasa əlim ağırdır. Bu nədir? Əlimə verdiyi o təsir qüvvəsi onun çəkisidir. Əlimə vurduğu təsir qüvvəsi çəkisidir. Və belə bir şey də var ki, indi deyə bilərsən ki, bəs əlini oradan qaldırsan olar. Və bunu belə tutmuşamsa, dayağı və askıya tətbiq olunur. Burada da gərilmə qüvvəsi yaranır da gördüyün kimi. Bu da onun çəkisi. Yəni çəki nəymiş? Askıya, dayağa tətbiq olunan qüvvət. Kütlə nədir? Sizin ətalətən xarakteridir, onun ağırlığı. Məsələn, marketdən fıstıq satılırsan, görürsən də yazır ki, çəkisi bu qədər kiloqram. Adam istəyir ki, fıstıq tutsun yerə. Aha, fizika mənim olma yandırır adam. Deyir, bu çəki nəyə tutur? Kütlədir bu. Baxın, çəki dediyimiz kimi nədir? Bir dənə səth varsa, tutaq ki, buna belə iki dənə şey qoyaq ki, bu tutsun bunu. Buna elə deyir ki, dayaqdır. Son burada bir dənə bir taxta varsa, taxtanın üstündə bir M kütləli cisim varsa, bu cismin yerə, yəni yeri yox daha doğrusu, bu askıya müəyyən bir tətbiq olunmaq qüvvəsi var ki, bunu P hərfinə göstərir. P nədir? Çəki. Vahidi nə olar? Newton. 1 Newton beynəlxalq qismində açılışı nədir? Newton açılışı. Kilogram bölünsün metr bölünsün saniyə kvadrat. P neyir? Bildiğiniz yani vektorda. Çünkü qüvvədir. Və indi bu qüvvə nəyə bərabərdir bu hal üçün? Şimdi birazdan bəzi hallara keçəcəyik. Bu hal üçün nəyə bərabərdirlər? Bu cisim mənim hansı qüvvəyə görə çəkilir? Mc qüvvəsinin təsir çəkilir. Bir qüvvəsi var. Bu qüvvə nə olar? Mc olar. Kütlə Mc olar. Mc ilə yerə sıxır. Bu dayağı da Mc ilə sıxdığına görə P bərabərdir bu hal üçün Mc yazmaq olar. İndi bunu yazmısan, çəkim göstərməyə çalışıram. Birazdan da hamısını hallar yazıram. Biraz halımız olacaq. Bəzi hallarımız var. P bərabərdir nə? Mc olur bu hal üçün. Və yəni gördüyünüz kimi qüvvət. İndi buradan bir şey də gəlir ki, yəni tutaq ki, bura bir P-dirsə, Newton üçüncü qanununa görə bu dayağa sıxırsa, dayaq da bunu sıxır. Dayaq da bunu sıxır və ona da emsildən burada. Buna da bir N deyirik. Buna reaksiya. Reaksiya qüvvəsi. N nədir? Reaksiya qüvvəsi. Reaksiya qüvvəsi. Sevindirici xəbər. Reaksiya qüvvəsi həmişə çəkiyə bərabərdir. Hətta gərilmə qüvvəsi də var. Bu gərilmə qüvvəsi bunlar bərabər var. Yəni bu sən üçün sayılır olacaq fizikanın hər birində P bərabərdir ədədi qiyməti təbii ki, nəyə? N-ə. P bərabərdir N-ə. Bəs vektorial olaraq nə olar? Yenə bərabər olar, amma qarşısı mənfi olar. Çünki Newton üçüncü qanun demişik ki, F1 bərabərdir mənfi F2.
Yani əks istiqamət olduğunu göstərir. Və burada diqqətini cəzb edir, etmə bilmirəm. Burada eni, cismə, ortasını qoymuşam. Amma çəkinin P-sini buranı yazaq ki, buracığına bax. Çəkinin P-sini dayaqdan qoymuşam. Yadına saxla. Sən desək ki, bu cismin neçə qüvvət tətbiq olunar? Onda deyək ki 2. Hansılardır? Yox. P cismə yox. Dayağa tətbiq olunur. En hə, cismə tətbiq olunur. Cisimdən gedir. Yəni cismi vurur da. Yəni əlimi vurur. Əlimə tətbiq olunur. Əlimi vurulan şey çəkilir. Əlimi vurulan şey çəkimi. Deyirsə 2 qüvvə dedim, normal bax. 1 qüvvə dedim sənə. Bir də ki ağırlıq qüvvəsi. Məktubda belə şey MC. Ağırlıq qüvvəsi, isim kitabıdır. MC ağırlıq qüvvəsidir. Çəki var. Qüvvədir. Sadəcə dayağa təsir olur. Dayağa təsir olduğuna görə dayaq cismə təsir edir. Cismə təsir edəndə nədir? İndir. Reaksiya qüvvəsidir və bu reaksiya qüvvəsi oldu nə? Cismə tətbiq olunur qüvvə. Yəni suallarda var. Deyir ki, cismə necə qüvvə tətbiq olunur? Hələ sürtünmə hərəkət eləyir, hələ sürtünmə qüvvəsini nəzərə alıb falan bu şeydir. Deyirsən ki, reaksiya qüvvəsi çəkini nəzərə almırsan. Çəki hara tətbiq olunur? Dayağa tətbiq olunur. Hara? Dayağa tətbiq olunur. İndi bəzi hallara baxaq. Çəkinin aldığını bildiyim. Çəki nədir? Bir kütlədir. Qüvvə. Və kütlə nədir? İsmin ağırdır. İsmin ağırlığı, ismin əsalətliyi. Nə? Fiska satır, yox. Leksikam səhv, Azərbaycan dili səhv, həqiqətən. Yəni, o həqiqətən belə bir nəzərdə tutursan, onun adını dəyişdir. Yəni, çəki konkret olaraq qüvvədir. Çəki nədir? Qüvvədir. Sən geri yazırsan ki, bunun çəkisi 75 kiloqram adam nevlənir. 75 kiloqram nədir? Qüvvə nə vaxt görsən? Elə bir şey deyim nədir bu nəmiyyəti bu? Deyir ki, bunun uzunluğu 17 saniyədir. Həqiqətən belə məniyə çıxır, adam əlində durur. Bizim onu yazırlar, bizim deyilmində deyirlərdi, amma onu yazırlar ora. Çəkinin bəzi halları var. Liftə falan gidəcək, saç yerində. Onlar sən demişdin, o gəncim oldu falan. Onlar hallar var. Bizi hansı hala gedir? Deyib bunu A halı yaz. Sükunətdə. Sükunətdə çəki. Və ya reaksiya qüvvəsi. Yəni bunu indi yazmalılar. P n-ə bərabərdir, onu da qeyd edək. Yəni onda nəyə bərabərdir sükunətdə? Yəni yaxında belə bir dənə dayaq varsa, buradan da M kütləli bir cisim varsa, yerli neytronun yerə yapışar. Nə? MC. MC ağır qüvvəsi. Ağır qüvvəsinə qədər olar, MC olur. MC də çəkidə nə olar? MC-yə bərabər olar. Yəni dayağı MC ilə çıxırsa, dayaq da onu MC ilə çıxacağına görə reaksiya qüvvəsi. Yəni bizim P bərabərdir N bərabərdir MC. Bunlar qeyd edilir hamısı. Sual üçün buna bərabərdir. Yazdım. Şimdi B halına baxaq. A təcili ilə yuxarı yönəlmiş A təcili ilə hərəkətdə Şimdi burada nəyə bərabər olur çəkib? Yəni bir lift çəkək. Şimdi görsənsin də. Lift. Baxın, burada lift aşağı hərəkət var, yuxarı hərəkət var. Bizə lazımdır. Onun yuxarı təcil eləyək ki, yuxarı yönəlsin. Təcilin yuxarı yönəlməsi üçün nə ola bilər? Cisim yuxarı gedə bilər, aşağı gedə bilər. Nə ola bilər? Yuxarı istiqaməti yeniləşsə, bərabər yeniləşsə yəni çəkil yuxarı olur. Təcil yuxarı olur. Aşağı doğru bərabər yavaşlasa yuxarı olur. Yəni bizə iki hal lazımdır. Bu iki hallardan hansıdır bunları da qeyd edək.
liftdə olsaq, bu liftdədir də, yəni bunu liftdə də yazırlar sursat bax. Ya yuxarı şeydir, yuxarı doğru. Şaquli yuxarı doğru, Şaquli önəmlidir. Şaquli yuxarı doğru yerləşən, bərabər yerləşən deməliyik. Yerləşən və Şaquli aşağı doğru yavaşla. Yəni çox vaxt belə verirlər. Yəni bura yazılır ki, Şaquli aşağı doğru bərabər yavaşlayan hərəkət. Deyir ki, burada təcil yəqin aşağı olar da qiyməti. Ola bilməz. Sən aşağı doğru getdikcə yavaşlayırsan. Yəni burada nədir? İndi təcil qiymətlərində fərqlilik olacaq burada. Yəni tutaq ki, burada bir dənə M kütləli cisim varsa, bir kub varsa, M-dirsə, təcil deyil daha doğrusu şeyin qiyməti. Çəkin qiyməti. P bərabərdir. İndi buna bax, indi bunun mənasını izah edəcəm. M G plusa olur burada. Bunun düsturla da göstərir. Newton ikinci qanunundan çıxan bir şeydir. Çox sadə bir şeydir. Yəni həqiqətən bəlkə də göstərməliyəm. Amma yəni istəyirəm qalmaq açıqlıq yaranmasın. Çox düstura falan getməyən, düsturun onsuz nifrət edirsən. Bunu nə tər düşünə bilərsən bunu? Gördüyünüz kimi çəki burada normalda MC idi. Normalda MC idi bax. Amma burada G plus A oldu. Yəni çəkin qiyməti daha çox oldu. Mənim çəkim daha çox oldu. Həqiqətən. Hə, burada bunu nə tər görə bilərik? Baxın da liftdəyik. Sən deməyə də bilərik çıxışda vaxtında. Gedər liftdə oturub baxarıq. Qəfildən neyir? Lift sıfırdadır. Qəfildən yuxarı getsə nə olar? Təcil yuxarı olar da. Qəfildən yerləşən sıfır idi. Qəfildən yuxarı getsə yerləşən hərəkət oldu. Onda nə oldu? Get-get duyursan ki, özünü liftin içinə sıxılmış hiss edirsən. Dedi kimsə səni sıxır. Həqiqətən də tərəzini götürüb qoysun gərək ki, eləmişəm. Qoysun çıxsın tərəzi üstünə, görürsən ki, boşluğundan da bassan anda. Çəkin kütlə artır. Kütlən artır. Deyirsən ki, çəkin kütlə. Təbii ki, ora aşağı qüvvə daha çox versənsə, o da kütlədə daha çox görsənəcək. Orada o kütləni çəkim ölçsən də. İndi aşağı doğru hərəkətdə də İndi ona keçirəm. Yazdınsa bunları qeyd elədinsə sən qeydini götür. Yazanda deyil, demək ki yazdır. C aşağı doğru aşağı yönəlmiş A tərcili ilə hərəkətdə çək. Liftdə də yaza bilərik. Hərəkətin yerinə lift yaza bilərik. Lift yazırsan. Liftdə çəkin. Bunun hansı hallar ola bilər? İndi birinci bunu qeyd eləyək. Bu liftimiz olsun bizim. Biz üzərdən kütlə, M kütləli desək. Onun kütlənin əlaqəsindən bax. Bu aşağı doğru getsin. Təcilimiz aşağıdır. Özü yuxarı gedə bilər ha. Özündə bir sorun yoxdur. Yuxarıda gedən aşağı da gedə bilər. Onun keyfinə bağlıdır. Əsas odur ki, təcilin istiqaməti aşağıdır yoxsa aşağı deyil. Təcil istiqaməti nə vaxt aşağı ola bilər? Bir yuxarı doğru necə hərəkət etsə, yuxarı doğru yapışın. Yavaşın hərəkət. İkincisi də nə? Aşağı doğru yerləşir. Aşağı doğru yerləşin getsə, aşağı istiqamətli getdiyinə görə təcilin istiqaməti olur. Yuxarı doğru yavaşın getsə, yavaşın hərəkət olduğu üçün özü yuxarı gedir, amma təcilin istiqamətləri fərqli olmalıdır. Ona görə də aşağı olur. Burada da dəyişən bir şey çox yoxdur. P bərabərdir nəyə? M, G minus A. Sadəcə burada fərqli minus olmağındadır ki, burada da ki, həqiqətən çəkimiz daha az olduğunu hiss eləyəcək. Həqiqətən görürsən ki, liftə bastın, Diyanana yaxın olanda nə olur? Getdikcə sürətini yavaşladır ki, diyanasan da. Yəni özün görürsən ki, otursan, uçmuş kimi hiss edirsən bir saniyəni, çəkin ekran salır, həqiqətən tərəzini qoysan ora, görürsən ki, tərəziyə çıxdığın qüvvə azalır. Tərəziyə çıxdığın qüvvə azaldığına görə kütləni az göstərir orada. Yəni çəkinə qarışdırma deyən, onda kütləymiş axı. Deyil. Deyil. Sən orada məsələn, sən orada çıxmısan 60 kilosun da tutaq ki. Çıxmısan tərəzinin üstünə. Sən orada 60 kiloqram həqiqətən göstərir. Sən çəkin nə qədərdir? Çəkin, G-ni 10 götürsək, sən çəkin nə olur? Olur 600 Newton. Hə, özüm elədim. 60 sansa, indi gedirsən həqiqətən də şeyə, liftə, orada kütləni göstərir, tutaq ki,
Həqiqətən basan anda yerləşmə şəkildə daxil, yuxarı doğru, tədricən yuxarı doğru oldu. Buna görə nə olur? Getdikcə kütləni çox göstərir. Kütləni çox göstərdiyinə görə çəkim də çoxlaşır. Çünki axı ona vurursan, sadəcə tək vəqəndə ona vurmalıdır. Ona vurursan Newtondan deyirsən. Hə, indi ondan məsələn bura götürür şey deyir. 60-dan amma gəlir göstərir şey. 800 Newton. Təcildə var, təcillə nəzərə alır 800 Newton taksi. Ondan sonra düşənə yaxın enerji olursa 400 Newton. Amma normalda 600 Newton idi. Hətta indi sənə bir şey deyə bilərəm. İndi keçəcək, yazımlar, qeydlədim. Keçirik digər hala. Bu ən maraqlısıdır. Çəki dedik ki, normal halımız ola bilər. Normaldan yuxarı ola bilər. Liftdə yuxarı doğru şeylədik. Nə? Hə, aşağı doğru olur, hətta sıfır belə ola bilər. İşte bu ali bir fəlsəfədir, buna gedir. 4 sərbəst düşmə hərəkəti. Eğer serbest düşürsənsə, uçursan. Nətər deməkdir? Nətər deyir, həqiqətən bunu baxsam uçur kimi olur, amma elə deyil. Sənə partnerlə birlikdə. Yenə birlikdə var, amma masada durur. Bu da sənsən tutaq ki, yəni ya da imkanları sıfır qaldarsan, birazdan sən yazdır ki, daha şey olsun. Liftin tutaq ki, mərdimazara qırırsan. Deyir, bütün şundan qırırsan. Bunda da olur, lift sərbəst düşür yerdən. Əvvəllər düşünməmişsiniz. Onda sən bura sərbəst düşən hərəkət edildiyinə görə bura heç bir qüvvə təsir etməsin. Bu nə deməkdir? Aşağı doğru heç bir qüvvə təsir eləmirsənsə, uçursan. Hə, o 2 saniyəlik çək elə. 2 saniyəlik, yəni deyək ki, həyatın yəni. Həyatın dadını çat deyirlər. Həqiqətən də 2 saniyə həyatın dadını çat. Yəni, həqiqətən də biz bunun üçün uçasan. Hətta mən sənə bunu deyim də. İndi o uluslararası uzay stasyonu deyirlər. Yəni, bu çal bir sığar tərəfində vermişəm. Orada nətərdir və bir dənə də təyyarə var, o təyyarə bu hərəkət edirlər, onu da deyəcəm sənə. Həqiqətən uluslararası uzay stasyonunda o qədər də yerdən yuxarı deyil. Zaten demişdik ki, biz yerdən el radiusu qədər yuxarı olsa da, yəni yerin radiusu el deyil. Buradan bir el qədər yuxarı olsa da, cazibə qüvvəsi yenə də azalmır. 4 dəfə azalır da sadəcə demişdik. Hətta indi bunlar maksimum buralardadırlar. Çox da orada deyil, atmosfer buradadır. Yəni buradan daha aşağı olurlar. Bunlar da hardasa buralardadırlar. Yəni laf tutaq ki, burada bura olma gələnə bir dənə deyirdi. Yəni 2 yerin məsafə ilə 9 dəfə azalmış olurlar da. Bir gecəsi 9 dəfə azalmış olurlar. Amma yenə də bura getmirlər. Bunlar elə buradadılar. Yəni hesablasan ki, nə qədər 2 dəfə azalırlar maksimum. Amma bunlar bildiyimiz onun içində sərbəst düşmə hərəkət edirlər. Yəni sərbəst düşmə deyim də çəkiləri olmur da. Nətər çəkisi, buranın çəkisi olmasa nə olar? Uçaq düşər. Mənim yerə heç bir dayağa qüvvə təsir eləmirəmsə, uçaram göyə. Hətta bunu elədilər, uçurlar göyə, nə bilim, su tökürlər, su həqiqətən yumru belə hakim alına belə su çiçəkləyirlər, eləyirlər. Hə, bu nətər bir şeydir? Nətər bir şeydir? Bildiyimiz sərbəst düşürlər. Çıxardıq var bunu bura, buradan buraxıb var. Çıxıb ora, buradan buraxıb var, nə edir? Tür yerə. Sadəcə burası sürətlidir ya, sürət verib və indi bunu da danışacaq səndən. Tam indi bundan sonraki mövzumuz oldu ki, tam maraqlı sizə bunu deyirəm. Bundan sonra fərqimiz bu olacaq ki, indi bəs aynı yerə düşmür, onu ispat edəcək ki, aynı yerə düşmür. Həqiqətən də bax, o göydədir, özü çox da bizdən o qədər uzaqda deyil. O qədər uzaq, bizdən 8 yer var qədər uzaqdadır. O qədər uzaqda deyil, amma düşmür. Yəni mən ya da səhv eləyirəm ki. Yəni ümumiyyətlə də yəni nə qədər olmasa da düşərsən lan, ta ki neçə min illərdə orada qalmarsan lan valla. Yəni düşərsən. İndi düşmədiyin səbəb var. Hə, sürət sağ çox. Deyəm də göstərəcəm səndən biraz. İndi demişdik ki, sərbəst düşmə hərəkətdə sıfır olur. Hətta burada bunu belə də göstərmək olar ki, burada MA bərabərdir. Yəni əvəzləyici qüvvə tək olmadığına görə MG-yə bərabərdir. A bərabərdir ki, yəni sərbəst düşmə hərəkəti göstərmiş olur. Ya da belə götürə bilərik. Burada həqiqətən də yenə təcilimiz var. Təcilimiz nədir? Sadəcə burada tərəflər qeyri-təcilimiz. Və çəkim düsturu nə idi? C minus A deyil miydi? C minus A deyil miydi? A bərabərdir C olur burada. 0 8'dir. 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 Yəni bunda qeyd edilir. Sərbəst düşmə hərəkətində çəki 0-a bərabərdir. Çəki 0-sa reaksiya qüvvəsi necə olar? Çəki 0-sa reaksiya qüvvəsi nə qədər olur? Hər hal üçün P bərabərdir N qeyd edilir ki, çünki çox uşaq qaçırır. P bərabərdir N.
və çəki cismə tətbiq olunurdu, yoxsa dayağa? Çəki cismə mi tətbiq olunurdu? Çəki dayağa tətbiq olunur. Mən dayağı sıxıram. Bunu bura qoysam, bu cismi bura qoysam, bu cisim əlimi sıxar mənim. Əlimi sıxar. Amma mənim əlimdə deyir ki, vəzifəli bala, sən məni sıxırsan, mən də səni sıxıram. Həqiqətən çıxdığı qüvvə nədir? Reaksiya qüvvəsi var. Reaksiya bildirir, reaksiya. Reaksiya deyirlər, reaksiya bildirir. Yəni kimsə sağ bir şey deyirsə, deyir ki, reaksiya verirəm sana. Reaksiya nədir? Əlim də ona reaksiya verir ki, sən məni sıxırsan, bala, mən də səni sıxıram. Ha. O da onu sıxır, əlim də onu sıxır, ondan ki, reaksiya verirsən, bu ki, cismə tətbiq olundu. Yəni, mən cismi sıxdım. Çəkim məni sıxır. Silək. Çəki haqqında, yəni, bildiyim, bir də əlavə yüklənmə haqqında danışar, indi tez, bazar şeydir ki, qısa bir şeydir, qoyub yazmaq olar ki, əlavə yüklənmə. Əlavə yüklənmə bilirik. Bildiyimiz bir şeydir, indi bildiyimiz bir şeydir. Şimdi biz bir yaxın demişdik ki, mən normalda çəkim nə qədərdir? Normalda məsələn, burada durmuşamsa, sabit yerində, heç kəsin işim yoxdursa, çəkim nə qədərdir? mg. P bərabərdir mg-dir. Amma geçsəm oturum liftin içində nə olar? Lift takı yuxarı doğru geçsin. Yuxarı doğru getməyə şərt daha var. Yuxarı doğru getməyə şərt. Çünki sadəcə xüsusi bir hal yazıram. Burada nə qədər olar? Takı bir m kütləli yəni mg plus olar. Yəni bundan çoxdur. Bundan çox olduğunu görsənir də burada. İndi bunun neçə dəfə çox olduğunu göstərən kəmiyyət əlavə edilməli adlanır. Hansı ki, çəkinin neçə dəfə artdığını göstərən kəmiyyət əlavə edilmə deyilir. Nəyə görə lazım olur? İndi NASA zadda falan filan insanlar birinci yoxlayırlar görürəm. O raket qalxanda bilirsən nə qədər orada əlavə edilmə qalır. Nə qədər təcil var orada. İnsanların həqiqətən orada burnuna qan açılma var. Belə aviasiya təlimində, gözü tutulmasında. Orada deyim nə qalmar sizi. Axar sallar bir yerin içinə. Həqiqətən, belə bir dənə yumru şeyin içinə sallar sizi. Burada ölüm, sən zülüm çəkəsən, Ezan bak. Zülüm çəkəsən. Sən sallar bura. Bunu fırladırlar. Fırladanda təcil yaranır burada. Təcil yaranır. Təcil nə idi? Burada A yaranır. Səni bildiyimiz əməlli başlı sıxır. Yəni sağa görə çəkinin qiyməti inanılmaz dərəcədə artacaq. Əlavə edilmə 9 olacaq. 9 nə deməkdir əlavə edilmə? İndi onu keçəcəyik. İkinci əlavə edilmə nə idi? 9 dəfə normal halından daha çox olursan. Bu da ki, beyindəki beyninə qan getmir də. Belə durmuşsan, beyninə qan getmir. Qan namusu getdi şəkildə aşağı. Ayağını da qan namusu. Başına qan getmir. Onu şuraya deyir. Onu da nəzərə alırlar ki, sənin kətlərinlə səni. Sən deyirlər ki, təyyarənin sabah uçurtanda görən bir şey olacaq mı? Ona görə. NASA'dakı insanlar dəli onlar lap şeydir. Onlar ona kisizat edirlər ki, sən çox uzun təyyarə uçurdu. Sonra raket uçurdu. Bunun nə yazırlar? Bunun bir ədəd forması, bir yazı formada göstərir. M bərabərdir. Neçə dəfə artdığını göstərmək üçün bunu bilərəm buna. Yəni bunu M, C plus A-nı bölərəm nəyə? MG-yə. M-lər gedər. C plus A bölünsün C və ya, yəni belə yazılır, belə yazılır. Əlavə yükləmə budur. Sən normalda neçə dəfə artıq yükləməyə məruz qalırsan. Yəni bunu məsələn liftə gedirik. Liftə tutaq ki, təcili 10 çox oldu təbii ki. Bir tutaq ki, əlavə olur. 10 mən çəkir, normalda çəkir, orada 11 olur. Çünki bir zaafdır. Yəni əlavə yükləmə nə qədər olar? 0.1 olur. 0.1 nə deməkdir? Normalda 0.1 dəfə daha çox orada çəkir məruz qalır. Əlavə yükləməyin də dediyimizə görə keçək kosmik sürətə. Bu da maraqlı, bir qədər maraqlı və qısa mövzudur. Niyə burada isimlər düşmədiyini deyəcəyik. 4 idi, yoxsa 5 idi? 5 idi, yoxsa 4 idi? Ha, indiki 4 kosmik. Kosmik sürət. Kosmik sürət nədir? Bunu deyəcək ki, kosmik sürət demədən əvvəl daha doğrusu bir şey haqqında deyəm ki, tutaq ki, olsun yer kürəsi. Yer kürəsi deyilmi? Yani yer kürəsi yoxdur. Şəkildə axır, yanlar. İndi yer kürəsidir. Belə nəzərdə alaq. Yer kürəsində də sən burada tutaq ki, oturmuşsan. İndi ki, mənim boyum uzun plan verir. Oturmuşsan, əlini daşı alırsan. Daş atsan. Daş nə eləyir? Gelib düşür, tutaq ki, bura. Buradan atış var. Ondan sonra daha güclü atsan. Gedib düşür, bura. Deyirsən ki, yox, belə olmaz.
Sapanda götürsen böyle birini atsan gelir. Daha güclü atsan gelir çözür. Laf daha güclü atsan, laf daha güclü atsan. Gelir. Tabii ki bu mümkün değil, sadece teorik değil. Yerin etrafında fırlana derkenler. Ha, geldi değdi başına. Yani bu ne demektir? Bak. Yani elə bir sürət var ki, o sürətdə həqiqətən də cisim açar. Cisim yerə düşməz. Ancaq gedib yerin ətrafında fırlanır. Halbuki yer çəkimi çəkir bundan. Amma yenə deyirsən yer çəkimi çəkir, axı nətər ola bilər? Həqiqətən də yer çəkimi bunu çəkir. Burada deyil, indi buradan düşün. İndi burada deyil. Yer çəkimi deyir ki, sən çəkirəm bura, düşərsən bura. Həqiqətən də düşür. Bax, normalda belə getməli deyil miydi? Düşür. Və gördüyün kimi düşür. Amma düşür yerdə əyilir deyə. Həmişə məsafə sabit qalır. Ta ki bura h-dırsa, burada da məsafə h olur, burada da məsafə h olur. Əslində əyilir ha, bax. Gör bunu görünə qədər əyildi. Trayektoriyası. Amma yerdə əyilirdi, özü də yumrudu deyə, əyilirdi deyə. Heç vaxt o cisim yerə düşmür. İndi aydakı bunlardandır ki, həqiqətən də elə sürət var ki, o sürətlərdə ay neyir? Görüşmür. İndi yer üçün bir sürət var, indi o sürət çıxarda, ona birinci kosmik sürət deyilir. İndi o sürət görə nə qədərmiş ki, bu sən daş həqiqətən də o sürətini atsan, yer təzim qaydasının başına deyər. Necə o sürət tapar? İndi bu çevrədə təbii ki, hərəkət olacağına görə, yəni belə bir şeysə, bu çevrədə bir hərəkət olacağına görə mənim mərkəzə qaçma qüvvəmlə ağırlıq qüvvəm bərabər olmalıdır ki, axı məni deyək ki, maşına gedəndə məni çölə çıxırdı və fırlananda. Döngədən gedəndə məni o çölə çıxan qüvvə ilə məni yerə çəkən qüvvə sabit olmalıdır ki, bərabər olmalıdır ki, mən sabit qala bilim. Başa mı? Yəni normalda mən yerə tərəfə fırlanmamsa, məni bu tərəfə sıxan bir qüvvə olmalıdır ki, avtobusun gedəndə, avtobus dönəndə ki, bu tərəfə sıxılıram. Amma indi kimsə məni iplə dartsa, avtobus fırlansa belə, mən qüvvə olmadan əvəzedici qüvvə sıfır olardı. O tərəfə, bu tərəfə əvəzedici qüvvə sıfır olar. İndi o ip görəvində kim görür? Cazibə qüvvəsi görür ki, indi həqiqətən də cazibə qüvvəsi ilə tutaq ki, radius R olsun, kütləsi M olsun və cazibə qüvvəsi cazibə bərabər olsun F mərkəzi. İndi cazibə qüvvəsinin düsturu nə idi? G bölünsün M bölünsün R kvadrat. Değil miydi? Bəs mərkəzi qaçma qüvvəsinin düsturu ikinci Newton qanunu yazar ki, M A-ya bərabərdir. İndi biz demişdik ki, A nəyə bərabərdir çevrədə? V kvadrat bölünsün R bərabər değil miydi? Ha, indi götürürüm həqiqətən də bunun yerinə çizirəm, yazıram. V kvadrat bölünsün R. R'lər getdi biri. R'in biri getdi. M'lər də getdi. Sürət nəyə bərabər oldu? Kök altında G M bölünsün R. R'in qiymətin bildik. M'in qiymətin bildik. R'in qiymətin bildik. Hesablamışıq. O da təqribən 8 kilometr bölünsün saniyə. Sürətə bax be. 1 saniyədə sən cismi 8 kilometr qədər hərəkət edə biləcək qüvvədə atsan, elə atsan ki, etməlisən ki, düşünə benim təsəvvürlə, bu cisim 1 saniyədə 8 kilometr geçsin. 1 saniyədə 8 kilometr geçsin. Çox böyük sürət təbii ki. O qədər getsə həqiqətən də, macal tapmazda yerə düşsün. Gedər yer dəyildiyinə görə düşə bilmir yerə bir türlü. Bundan daha böyük sürətlərdə nə olar? Yerin öz axtarına fırlıb çıxar ki. Ya o yaxşı qüvvə bundan daha çox olduğuna görə getdikcə bay yer. Neft gedər ki, həqiqətən də ayın biraz daha sürətli. Bundan ay biraz daha sürətli dönür deyə. Ona görə ay hər il səfər eləməsə neçə kilometr falan bizdən uzaqlaşır. Və bir gündə cazibə qanunundan çıxacaq, ayımız olmayacaq. Ay düşmək yerinə gedir. Düşün də, yəni adamın birinci qəribə gəlir. Deyir ki, cəzb eləyir, okey. Yəni biz gör nəyə öyrəndim bu başlıqda. Yəni yaxınlar həm görgən ki, cəzb versə okey. Amma gördün ki, sürət də önəmli bir şeymiş. Əgər sürət daha çoxdursa, nədir? Cazibə çəkdiyi anda cisim yenə də çıxıb gedə bilərmiş. Yəni əslində mövzumuz bitdi. Bir dənə də qısa G haqqında bir dənə də düstur çıxarmaq istəyirəm. Mən bunu bir dənə şey yazım. Şimdi mən yer radiusunu elədim. Yer radiusu buna bərabərdir. Bəs yerdən bir h hündürlüyə çıxsam, tutaq ki, h hündürlüyə çıxsam, burada nəyə bərabər olar? Sadəcə gətirib buna h qoyarsan yerinə, v nəyə bərabər olar?
Birinci kosmik sürət kök altına buna V1 yazılır ki, birinci kosmik sürət olduğunu bilir. Kök altı nəyə bərabər var? G M bölünsün E plus H-a bərabər var da. Anladın mı? Yani H ümdürəyə geçsəm sadəcə məsafə dəyişir burada. Anladın? Ondan sonra bir dənə də düstur çıxarıb testlərdə lazım olur. Bu da düsturdakı əslində yaygın düsturdur. Projer düsturu deyirlər ona. Projer. Çünki proxda deyirlər bunlar. Yəni biraz da yekək kimi görsənir. Məsələn baxanda birinci qorxur. Və həqiqətən də biraz qorxulu yaxşıyır, amma projer yadını saxladırsa eləyəsin. Ya da pilok. Yazılsa söyle. Şimdi baxaq. Bunu ekstra diyet kimi yazaq. Şimdi bunu bir anlamaya çalışaq bence. Yani ne diyeyim de bunu biraz C'ye beraber idi. C'ye beraber. C M bölünsün 1 kvadratın beraber idi. Elde değil mi? Keşfetmiştik o ise. Keşfettiğimiz hesabı. Şimdi yer küresidir bu. Bu M kütlesidir. Bir radyosudur. Şimdi bunun yerin həcmi var, sıxlığı var. M bərabərdir nə idi? Rho V deyə bilərəm mi? Onun yəni sıxlığın üstünlükdə bunu yəni keçmişdik, buradakı keçmişdik. Hesabı edərsinizdə. M bərabərdir nə? Rho V. Bəs külənin demişdik ki, həcmi nəyə bərabərdir? V bərabərdir. Üstə 4 riyaziyyatdan bilinən bir şeydir. Pi R kubudur. Riyaziyyatda külənin həcmini düsturdur bu. Və bunu getirib proqramda bərabərdir. İndi buradan yazaq. Beraberdir. Üstə 4 pi rho R kubu. Şimdi getirip bunu burada yazsaq nə olar görə? Götürüb burada yazsaq nə olar? C M'in yerinə yazaq ki, üstə 4 pi rho R kubu. Çox qorxulu görsən, düzürəm. Üstü R kvadrat. Bunlar getdilər. Hə, getdi. Onda C nəyə bərabər olur? C bərabərdir. Üstə 4 pi rho C R. Proger. Prok. Səbəb proger buradakı lazımlı sıralardandır. Sıxlıqla əlaqəli, yəni yer kürəsi sıxlığına falan göstərmə tutuldu. Oldu, dərsine görə də təşəkkürlər.